Salam əziz 9-cu siniflər və izləyicilər. Belə deyək də, imtahanla bağlı düşmüş sualları sizlər üçün izah edirəm. Deməli, 9-cu siniflər üçün düşən 16.04.2023 tarixində. Birinci sualımız belə sualdır. Deyir ki, hesablayın. Kökdə 18-i kökdə 2-yə bölündə kökdə 9 eləyər. Ondan da təbii ki, 3 çıxar. İkinci sualımız belə bir sualdır. Deməli, İkinci sualımızda nə deyir? Deyir ki, bu düz xətti verib, deyir, bu nöqtədən keçərsə, biz bilirik ki, bu x-dir, bu da y-dir. Onda yerinə yazanda, yəni y-in yerinə 9, x-in yerinə 2 yazanda, onda nədər olacaq? 9 bərabərdir 2k plus 3-dən, 2k bərabər 6-dan, k-nı taparsan nə? 3. Sonra üçüncü suala keçək. Deyir ki, bucaqlarından biri düz bucaqlı üst bucaqdır. 40 dərəcədir. Digərini tap deyir. Biz bilirik ki, onların cəmi 90 olmalıdır. Bu baxımdan x-i 50 taparıq. Və yaxud da 40 üstə gəlsə x bərabər 90 deyərək x-i 50 tapa bilərsiniz. Növbəti sualımıza keçək. Belə bir ifadədir. Deyir ki, sadələşdirin. Mütərcəni vurbaçaq. Birinci bunları vuraq. Deməli, 3 anı 5-ə vursaq 15-ə. 3 anı 2-ə vuranda 6a kvadrat çıxırsın. Bu 10. Bunu da buna vuranda çıx 4a. Çıx. Bu mənfiyə nəzərində açılışda mənfi 6a kvadrat plus 10-dur. Bununla bu gedər. Onunla da bu gedər. Deməli 15a-dan 4a çıxanda 11a edər. 5-ci sualımıza gəldikdə isə deyir ki, sinifdə 18 qız. Deməli, qızların sayı 18-dir. Oğlanların sayı 7-dir. Püşkətmə üsulu ilə sinifdən 2 növbəti seçilir. Deməli, obşi 25 nəfər var. İki növbəti seçilir. Birinci, ikinci, belə deyək. Deməli, ilk növbətçinin oğlan, sonrakinin qız olma ehtimalını tapaq. Oğlan olma təbii ki, 25-də 7-dir. İndi qız olması isə artıq 24 nəfər qalır. 24 nəfərdən artıq qız seçiləcək. 18. Burada da vurulur. Bunlar ixtisar gedəcək. Deməli, nələr gedir ixtisar? 18-lə 24 gedir. 6-ya gedirlər. 3 dəfə, 4 dəfə. Sonra 7 vur 3, böl 25 vurulsun, 4 alınır. Bu da %21 deməkdir. Növbəti sualımıza keçək. Növbəti sualımız nədir? Deyir ki, A çoxluğunun 6-cı sual. A çoxluğunun çoxluğunda 8 element var, yəni NA-mız 8-dir. B çoxluğunda isə 3 element var, yəni NB-miz nədir? 3-dür. Sual ondan ibarətdir ki, bu çoxluqların kəsişməsindəki elementlərin sayının ən böyük. Kəsişmədə ən böyük olması üçün bir digərinin daxilində yerləşsə ən böyük olar da, yəni maksimal belə olsa olar. Düzdür, kəsişmə burada daha çoxdur. Elədir. Bunların da elə kəsişməsi bizə nəyə verəcək? Elə NB-ni verir. NB-də neçə elementdir? 3 elementdir. Yəni cavab 3 olacaq. 7-ci sualımıza gəldikdə deyir ki, çevrəsinin o y ilə kəsişməsini tapın. Y oxu ilə kəsişəndə biz bilirik ki, x nə olmalıdır? 0. X-a biz bu 0 versək, 0-ın kvadratı üstə gəl, y çıx 5-in kvadratı 144. Buradan y çıx 5-in kvadratı bərabər 12-nin kvadratı da 144. Düzdür mü? Və buradan y çıx 5 bir dəfə 12-yə, bir dəfə də y çıx 5 nəyə? Mənfi 12. Y-i 17 taparam, buradan da mənfi 7 taparam. Deməli, x-i də nədir? X-i də 0-dır. Deməli, olacaq nöqtə nə? 0, 17, bir dəfə də nə? 0, mənfi 7. Şu, belə. Növbəti sualımız 8-ci sualdır. Deyir ki, bu ifadə, yəni 2B plus 12, 3B çıxılsın 15 ifadəsindən neçə dəfə çoxdur? 2 dəfə. Onda bunu 2-yə vursaq, bərabər olar. 2B plus 12, bərabər 6B çıxılsın 30. Şu, 2B çıxılsın 6B, mənfi 30 çıxılsın 12. Buradan mənfi 4B bərabərdir mənfi 42-yə. B bərabərdir 42 bölünsün 4-ə. 2-də 21-dir. O da 10 tam 10-da 5 edir. Növbəti sualımıza keçək. 9-cu sual. Ədədlərdən biri. Deməli, 2 dənə ədəd verilir. Birinin 15%-i, digərinin 45%-inə bərabərdir. Azın çox faizi, çoxun az faizinə. Böyük ədədin az faizi. Kiçiyin çox olar da. Onda bu böyükdür, bu kiçik ədədiymiş. Böyükün az faizi, kiçiyin çox faizi. Burada baxıram 15-45. 45 15-dən 4-3 dəfə böyükdür. Onda faiz baxımından böyükdürsə, onda ədəd baxımından 3 dəfə kiçiymiş də, 3xx.
Bunların da cəmi neçədir? 120. 4x 120-dən x-i taparam 30. İndi bunların fərqini soruşur. Fərq də 2x-dir. Onda x-in yerinə 30-u yazanda 60 olacaq. Növbəti sualımız, yəni burada da 60-dır. Burada 10 tam 10'da 5 oldu. Növbəti sualımız 10-cu sualdır. 10-cu sualda görək nə deyir? 10-cu sualda deyir 10'un kvadratı çıx 7'nin kvadratı böl 17. Müxtəsərə görə sürətdə bir dəfə fərq yazılmalı, bir dəfə də nə yazılmalıdır? Cəm. Artıq bu ikinci mötərizə bunu aparır. 10'dan 7 çıxanda o da 3 eləyər. Növbəti sualımız 11-ci sualdır. Deməli çevrədir, diametrdir, bu da vətərdir. Deməli vətər deyir buna perpendikulyardır. Perpendikulyardırsa yarı bölünür və deyir ki, diametrdən 45 necə bölünür? 5 şəkilində. Onda belə çıxır ki, diametrimiz 50 imiş, onda radius 25 olacaq. Biz də bu bilirik ki, mərkəzdir. Buradan bura 25-dir. Bu yana da 25-dir. 45-dən 25 gedəndə qalır 20. Onda buradan Pifaqordan 20-nin kvadratı, x-in kvadratı, 25-in kvadratını verməli. 625-dən də 400-ü çıxırsan, 225 olur. Oradan x-i taparsan, 15. İndi bizdən bu vətərin obş uzunluğunu soruşursa, CD vətərini, təbii ki, CD-də 2x-dir axı. Ona görə 30 olacaq. Növbəti sualımız belə bir sualdır. Əkobun əbuba nisbəti biz bilirik ki, C-ni verir. C-də ortaq olmayan sadə vuruqları nə idi? Hasildir. 56-nı ayırsaq, 2, deməli nesi olacaq? 56, 2, 20, 8, 2, sonra nesi olacaq? 2, düşsə 14, 2, 7, 7, 1. Sonra 96-nı ayıraq, 2, deməli, 48, 2, 24, 2, 12, 2, sonra 6, 2 dəfə, yenə də 3, 3, 1. İndi ortaq olmayan sadə vuruqlar 2-dir, 2-dir, 2-dir. Bu 3-dən 2 buradan atılacaq, ortaqdır. Ortaq olmayan 7-dir, bir də budur. Yəni olacaq nə? Olacaq, deməli, 7 vurulsun, 7 vurulsun. 2 vur, 2 vur, 3. O da 14 eləyir də. Düzdür mü? Daha doğrusu 2 vur 2, 4, bu da 3, 12. Bu da eləcək 84. Yəni cavab 84 olacaq. Burada da deyir ki, bu ədədi nəyə keç? Faizə. Ədədi faizə keçmək üçün nəyə vurursan? 100-ə. Elədir, ədədini faizlə ifadə elə. Kəsri, daha doğrusu, kəsri faizə keçəndə nə edirsən? 100-ə vursan da. Məsələn, 2-də 1 kəsrini faizə keçəndə 100-ə vursan, 50% olur da. Düzdür mü? Onda buradan da 0-dan 1274-ü 100-ə vurmuş olsaydır, 27 tam, onda 4 alınardı. Növbəti sualımıza keçək. Deyir ki, rombun diagonallarından biri, 14-cü sual, rombun diagonallarından biri digərindən 2 dəfə çoxdur. Onda belədir. Sahəsi də 100-dir. Biz bilirik ki, böyük diagonalda soruşur. Sahə 2-də 1, D1 vurulsun, D2-də. O 100-dirsə, onda 2-də 1 vurulsun, X vurulsun, 2X. 100-dən 2 ilə 2-də 1 gedər. Elədir. X kvadratı 100 olar. X-i də nə taparıq? 10. Diagonal bölgü soruşursa, o 2X idi. Onda 20 alınır. Düzdür mü? Növbəti suallarımızdan biri, 15-ci sual. Uyğun tərəfləri perpendikulyar olan iki bucaqdan biri 94-dür. Çəkək. Deməli, iki bucaqdan biri 94-dür. Biri alfadır, biri də 94-dür. Onda alfa üstəgə 94, 180-i verir. Buradan alfanı taparam neçə? 86. Burada müxtəlif adlı olmalı idi bu. Yazmayıblar. Yəni müxtəlif adlı. Yəni burada müxtəlif adlı bucaqlardır. 16-cı suala baxaq. Mənfi 2-ni çıxartsaq çölə açıq 8 qalar. Düzdür mü? Aşağıdakı ifadəyə də fikir verirsiniz. Cəmi 12, yəni cəmi 12-dir, hasili də necədir? 32. 4 və 8-dir də. Düzdür? Bu şəkildə vurğuları ayırırıq. Sonra bunlar gedir, qalır nə? Mənfi 2 böl açıq 4. Məxrəzdə yer dəyişsək, mənfilər gedər. 2 böl 4 çıxa qalar. Növbəti sualımıza keçək. Deyir, bir düz bucaqlı çəkirik. Deyir ki, düz bucaqlının, nə deyir sonra? Düz bucaqlının uzunluğu 30-dur. Tamam. Diagonalı 24-dür. Bu belə ola bilməz axı. Diagonal nətər olur bundan? Eynini soruşur. Bu mümkündür. Belə bir sual yoxdur. Əgər sual belə verilibsə, səhvdir.
Yəni sual belə verilsə səhvdir. Çox güman ki belə imiş sual. Diagonal 30, uzunluq 24, eni soruşur. İndi burada da siz bilirsiniz ki 24'ün kvadratı üstə gəl x'in kvadratı 30'un kvadratı deyərək x kvadratı bərabər 30'un kvadratı 24'ün kvadratı tapa bilərsiniz. Və yaxud da belə də deyə bilmək demək olar. 5 4 3 isə 6 misliymiş də 30 olub. Bu da 24 olub. Onda bunun da 6 misli olacaq. Yəni buradan x'in kvadratı bərabərdir. Bu fərq, yəni 18'in kvadratını verəcək. 326 olacaq, x də 18 çıxacaq. Belə. Növbəti sualımıza keçək. Deməli, sahəyə bir-birindən bərabər məsafədə 99 ağac əkilib. Deməli, C A ilə B'nin arasındakı ağacdır. A'dan başlayarak B'ye kadar 3-4 nisbətində bölünübsə, bu ne demektir? C neçənci ağacdır? Deməli, A'dan başlayarak ne tərdir sual? Bu suala qaydaram. Məsələn, deyir, sahaya bir-birindən bərabər məsafədə 99 ağac əkilib. Məsələn, fərz eləyək ki, biri bu, ağacın biri buradadır, biri buradadır, hər birinin məsafəsi x olsun. Düzdür mü? Belə ağaclar əkilir, bir-birindən bərabər 99 ağac əkilib. Deməli, axırıncısı da burada olsun. 99-cu ağac buradadır, birinci ağacımız da buradadır. Deyir ki, A'dan başlayaraq, B'ye kadar 3-4 nisbətində bölünübsə. Nə bölünüb? Bax, nə bölünübsə? C neçənci ağacdır? Sual tam olarak şərti çatmadı, açığı desək. Yəni, şərtində nəsə natamamlıq var, ona görə keçirəm. 19-cu sual. Ölçüləri 3-4-5 olan düzbucaqlı polipedin. Düzbucaqlı polipet, bax, elə olduğumuz imtihan var. Aha. Həmin imtihandakı otaq olsun. 3-dür, 4-dür, 5-dür. Həcmi soruşur. Həcmi də bilirik ki, ölçülərin hasilidir. Hədə 60 eləyər. Növbəti sualımıza keçək. Deməli, 20-ci sual görək. Nədir? 20-ci sual belə bir bərabərsizlikdir. Deyir ki, 2 tam 10-da 6 çıxılsın. 5 çıx 2, y kiçikdir 6-dan. Bunu həll elə. 2 tam 10-da 6 üstə gəl, 5 üstə gəl, 2, y. Mötərizəni açırıq. Belə deyək də, burada çıxdı. Kiçikdir 6. Şu, buradan 2, y kiçikdir 6 üstə gəl, 5 çıxılsın, 2 tam 10-da 6. 2 y kiçikdir. Bunun da hesabı 8 tam 10'da 4 eləyər də. 10, hə, 8 tam 10'da 4. Y də kiçikdir 4 tam 10'da 2'də. Belə. Növbəti sualımız. Aha. Bərabər yanlı trapesiyanı. Şəkili burada çəkib. Onda bu alfa alfadır. Bərabər yanlı trapesiyanı. Xüsusun buca trapesiyanın oturacaqları 8'dən 32'dir. Diagonalı tap. Oxşarlıqlandır. Bu bet olsa, bu da təbii ki bet olar. Bu qamma olsa, bu da onda qamma olar. Bu bir, ikinci üç bucaq. Diqqətlə fikir verin, diagonalı soruşu. Birinci üç bucaqda alfanın qarşısındakının, bax biz alfa qamma nisbətinə baxacağıq. Alfanın qarşısındakının birinci üç bucaqda. Qammanın qarşısındakına. İkinci üç bucaqda. Alfanın, yəni bu üç bucaqda. Alfanın qarşısındakının qammanın qarşısındakına. Oxşar olduğundan bərabərdir. Çarpazdan D kvadrat bərabər 256 eləyir. Buradan D-ni taparıq. 10 16. Belə. Növbəti sualımız. Aha, belə bir sistemdir. X, Y cəmini soruşur. Tərəf-tərəfə toplasaq 10X üstə gəl 10Y-dir. 32-dən. Düzdür mü? X-dən Y-in cəmi 3-2 olacaq. Növbəti sualımızda deyir ki, 9-a bölünürsə x-i tap. 9-a bölünmə əlamətinə görə rəqəmlərinin cəmi nə deməlidir? 9-a bölünməlidir. Bu 9, bu da 3. Necə elə bu 9 bölünür də gəl elə buna baxaq da. 5 üstə gəl x-dir. Buradan da x-imiz 4 olmalıdır ki, ədəd 9-a nəsin bölünsün. Yəni burada cavab 4 imiş. 24-cü suala baxaq. Ədədin 4-də 1 ilə 9-da 4-də 1-i ilə 9-da 4-ünün cəmi. Deməli, 9-da 4-lə 4-də 1. Cəmi 25-dir. Həmin ədədin 4-də 1-ni tap. Tamam. Toplasaq bunu, deməli, 36-da buna düşür. 4 dəfə, buna 9 dəfə. 16 üstə gəlsin, 9. 25. Belə çıxır. Deməli, 36-da 25
olan hissəsi 36'da 25 olan hissəsi 25 imiş. Ədəd. Onda ədədi vursaq bunu buna. Buradan x-i tapacaq 36. Necə tapacaq? X bərabərdir 25-i bölməliyik buna da. 36'da 25'e. Şu x beraber 25 vurulsun. 25'də 36. Yəni ədədimiz elə nə imiş? 36'ymış. İndi həmin ədədin 4'də 1'ini soruşur. Onda 36'nın 4'də 1'i. 9 eləyirdin. Cevab 9 olmalı. Növbəti 25-ci sualdır. Deyir tənliyi həll ilə mütəcəni açmalıydınız. Deməli 6x çıxılsın 24. Üstə gəl 2x üstə gəl 10. Bərabər 18. Şu bununla bu. 8x eləyər, bərabər 18 çıx 10 üstə gəl 24. 8x bərabərdir. Deməli 18-dən 10 çıxsam 8, üstünə 24 gəlsəm, təbii ki 32 eləyər, oradan da 4 alar. Əziz şagirdlər, bu qədər. Burada bir dənə bu sualın şərti nəsə mənə çatmadı. Bax, bu sualın şərti. Yox, bu sual yox. Hani o C. Nə bilmək o? Ağac məsələsi. Aha. Yəqin ki, şərtində nəsə tamamlıq kimi görürəm. Amma yəqin imtihanda tamıymış da şərti. Əziz şagirdlər, videonu bəyənərək paylaşmağı unutmayın. Dəstək olmağa çalışacağım sizlərə. Yeni videolarımda görüşənə dək sağ olun.